Nərimanov rayonu Azadlıq prospekti 114 ünvanında yaşayan sakinləri narahat edən məsələ onların binasında quraşdırılan yeni liftin nasaz işləməsidir. Sakinlərin sözlərinə görə lift bayramdan əvvəl istifadəyə verilsə də, sadə dildə desək, keyflə işləyir. 2 gün əmir lift dayanır. Bu bir şey olmazsa, cəmatın evdə xəstəsi var, qoca adamları var. 3 nəfərdən artıq qaldırmır. 3 nəfər bindir, 4-cü nəfər bindir, dayanır, getmir. Amma orada o qədər yazılmış, çox yazılıbdır. Bizdə gözəldir, təzədir, yaxşı düzəldiblər, hə. Amma problem bir dənədir, işləmir. Basırsın knopkanı, işləmir. Gəlir, düşürsə aşağı, yenə işləmir. Qalxırsa, yenə işləmir. Sakinlər liftlə bağlı qaynar xəttə də zəng ediblər. Müraciətlər qəbul olunsa da, heç kimin problemlə maraqlanmadığını bildirdilər. Məsələ ilə bağlı Lift Təmir İstehsalat Birliyinin Bakı Lift 1 İxtisaslaşdırılmış İstehsalat İdarəsinin baş mühəndisi Şahin Məmmədov bildirdi ki, lift hələlik test rejimindədir. Sadəcə bayramla əlaqədar sakinlərin rahatlığı üçün istifadəyə verilib. Liftin montaj işləri qurtarıb, yekunlaşmaq üzrədir, yekunlaşıb və test rejimində lift buraxılıb. Və nüanslar, xırda nüanslar meydana çıxdıqda onları xırda-xırda aradan qaldırırıq. Fövqəladə Hallar Nazirliyi tərəfindən lift yoxlanılacaq və bizim tərəfimizdən qəbul olunub, qısa müddətdə işə buraxılmalıdır. Yəqin ki, bu həftənin axırına qədər buraxılacaq, tam buraxılacaq, hazır vəziyyətdə olacaq. Çəkiliş apardığımız zaman qonşu binada, yəni Mühsün Sənani 45-55 ünvanında yaşayanlar da lift problemlərinin olduğunu bildirdilər. Eyni ilə bu binada da yeni liftlər quraşdırılıb, lakin işləmir. İndi bunun içinə Allah Allah deyə deyə qalxırıq, Allah Allah deyə deyə düşürük ki, görəsən, həqiqətən etibarı olacaq, olmayacaq. Nizamlanması da düzgün deyil. İçində qalanlarımız da olubdur, saatlarla oturan da olubdur. Mənim məşqdadı 3 yaşım var. Bazarlıqdan gəlirəm, əllərim, ayaqlarım xəstə. Mən indi bu 5-6 mərtəbəni necə qalxmalıyam? Bu liftdə 5-6 dəfə adam qalır. O cümlədən mən 45 dəqiqə burada qalmışam. Fövqəladə Hallar Nazirinin əməkdaşları gəlib məni buradan çıxardıblar. Yəni bu liftin işləmək söhbəti yoxdur. İş icraçısı bildirdi ki, liftlərin yeni ilə qədər tam quraşdırılıb istifadəyə verilməsi nəzərdə tutulsa da, binanın köhnə olması prosesi bir qədər uzadıb. Müəyyən detallar var ki, o yüzdən keçmirdi. Bu deşiklər nə görə açılıb? Ona görə ki, 5 metrəlik reislərdir. Ondan sonra bunun protevizisi var. Onun keçirtmək mümkün deyildi bavarotdan. Ya gələk bu təmiz bit var dağılı idi, ya da ki, budan bir deşik açılmalı idi. Müəyyən qüsurlar var liftdə. Demirəm ki, yoxdur. Müəyyən qüsurları da qaldırmaq üçün aradan müəyyən vaxt lazımdır. 2 gündən sonra gələn bunun hamısı hazır vəziyyətdə olacaq. Belə. Deyilənlərə inansaq, ərazidəki sakinlər yaxın günlərdə yeni liftlərinin bəhrəsini görə biləcəklər. Qalır bir neçə gün səbr edib işlərin nəticəsini görmək. İlmar Məmmədli, Firdovs Mərdanov, Baku TV.